Misir kılıcı. Kızıl kana boyansın, tuluk dümür eyvazım eldedi haraya. Ay dadan ağlayın. Şimdi tuluf tümür eyvazım evden haraya. Ay kadın kallar tuluk tümür eyvazım evlad haraya. Ay dadan salam, hər vaxtınız xeyir olsun, hörmətli tamaşaçılarımız, əziz ozan sevərlər. Yenə də çox dəyərli bir mövzu ilə, folklorumuzun çox dəyərli bir örnəyi ilə ozan məclisi bugün görüşünüzə gəlib. Bəli, hörmətli tamaşaçılarımız, ozan məclisində biz bugün Koroğlu və onun adı ilə bağlı olan Koroğlu havalarından danışacağıq. Və mövzu ilə bağlı studiyamızın hörmətli qonaqlarını məmnuniyyətlə sizə təqdim edirəm. Məndən sağda əyləşən Koroğlunun ən yaxşı tədqiqatçılarından biri, ömrünü, gününü bu böyük eposa, xalq dastanına həsr edən şair, Koroğlu şünas İslam Sadıq, Aşıq Altay Məmmədov, Aşıq Şöhrət Kərimov və Ozan Məclisinin bugünkü qonaqları sırasında ən gənc üzv olan Aşıq Knyaz. Hamınızı, hörmətli qonaqlarımız, Ozan Məclisinin, saz sevərlərin adından hörmətlə salamlayıram, studiyamızda xoş gördük. Koroğlu bir dəryadır. Belə Koroğlu mövzusuna Ozanın həsr olunması doğrudan da alqışlanmalıdır. Çoxdan biz Ozanın verilişlərində Koroğlu mövzusunu gözləyirdik. Əz və dəyərli tamaşaçılarımız, yeri gəlmişkən onda qeyd edim ki, biz verilişə hörmətli sənətkarımız Aşıq Şöhrət Kərimovun ifasında Misir havası ilə başladıq və Şöhrət Kərimovu balabanda usta sənətkarımız İbadət Allahverdiyev müşayiət edirdi. İslam müəllim, Koroğlu bir tarixi şəxsiyyət kimi, mifik qəhrəman kimi, yəni müxtəlif rakurslardan çox uca görünür. Yəni hər kəsin, hər tədqiqatçının müxtəlif dövrlərdə bir yanaşması var. Amma açığı bir oxucu kimi kiçik yaşlarımdan Koroğlunu daha çox tarixi şəxsiyyət kimi qəbul etmişəm və sizin kitabları oxuyanda da gördüm ki, hardasa fikirlərimiz üst-üstə düşür. Ümumiyyətlə Koroğlu ilə bağlı qəti və yekun olaraq nə deyə bilərik? Mifik qəhrəman yoxsa tarixi şəxsiyyət? Hər bir mifin kökündə ümumiyyətlə tarixi gerçəklik dayanır. Mütləq tarixi gerçəkliyə söykənməyən mif yoxdur. Koroğlu əvvəlcə tarixi şəxsiyyətdir, qəhrəmandır,
şairdir, aşıqdır. Zaman-zaman xalq təfəkkürü bu obraza çoxlu mifoloji motivlər hopdurubdur. Bugün Koroğlu artıq tarixi şəxsiyyətlə mifin surğalaşmış, qaynaşmış bir simvoludur, rəmzidir. Yəni Koroğlu əslində doğrudan da tarixi şəxsiyyət olub, dövrü də bəllidir, kimliyi də bəllidir, şəxsiyyəti də bəllidir, hətta yaşadığı ərazilər də bəllidir, səfərləri də bəllidir. Koroğlunun Azərbaycanda nəşri tarixindən başlayaq, kütləvi oxucuların Koroğlu dastanı ilə bağlı tanışlığından danışaq. Təbii ki, aşıqların dilində bu dastan var idi, bəlli ərazilərdə, müəyyən coğrafiyalarda Koroğlu dastanı ilə bağlı bilgili insanlar var idi. Amma ümumiyyətlə, daha geniş sferada Koroğlu dastanının oxucu ixtiyarına verilməsi nə zamandan başladı? Koroğlunun ilk tədqiqatçılarından söhbət düşəndə kimlərin adını çəkməliyik? Əvvəl onu deyim ki, dünya xalqlarının şifahi yaradıcılığında Koroğlu qədər geniş coğrafi ərazidə yayılmış ikinci bir folklor əsəri yoxdur. Koroğlu bir ucu Çin, bir ucu Ön Asiya, bir ucu Orta Asiya, bir ucu Avropaya qədər çox geniş bir coğrafiyada yayılmış gözəl, bənzərsiz xalq yaradıcılığı əsəridir. Azərbaycanda Koroğlu dastanını ilk dəfə 1927-ci ildə Vəli Xuluflu Aşıq Hüseyn Bozalğanlının ifasından yazıya alıb. İki qolunu. Bu iki qoldu, bəli. Toqat səfəri, Bağdat səfəri. İki qoldu, bu iki qolu 1927-ci ildə Azərnəşirdə ayrıca kitab şəklində çap elətdirib. Bu kitaba Vəli Xuluflu həm ön söz yazıb, həm şərhlər yazıb. Orada bir 10 qolunda qısa məzmununu verib, hələ o qolları toplamağa vaxt olmadığına görə yalnız qısa məzmunlarını verib. Vəli Xuluflu Koroğlu ilə bağlı toplama və tədqiqat işlərini sözsüz ki, dayandırmayıb. Bu barədə çox danışacaq, çox da işlər görüb. 1929-cu ildə Aşıq Əsəddən dastanın daha iki qolunu yazıya alıb və elə yenə də Azərbaycan Dövlət Nəşriyyatında 4 qolu bir yerdə çap elətdirifdi. Bu qollar da Koroğlunun Bağdat səfəri və Dəli Koroğlu və Bolu bəy qollarıdır. Belə də adlanır. Dəli Koroğlu və Bolu bəy. Bu 4 qoldan əlavə 29-cu il nəşrində Vəli Xuluflu əlavə bir məlumat da verib və orada materialı da veribdi. Bu Axısqa türklərinin ifasında olan Koroğlunu da yazıya aldırıb, onu da gətirib Bakıya və onu da kitaba daxil edib. Bu bir əlavə kimi, yəni bizim Azərbaycan Koroğlusunun qolu kimi yox, Axısqa türklərindən yazıya alınmış əlavə bir material kimi kitaba daxil olunub. Yəni müstəqil bir qol kimi. Başqa bir variant. Bəli, bu yəni bu, Azərbaycan Koroğlusu adından hələlik bunu çap eləmir və axıra qədər də düz eliklər qarışdırmayıblar onu. Koroğludur, sözsüz ki Koroğludur. O da əlavə bir materialdır Koroğlu ilə bağlı. Yəni ilk nəşrlər Vəli Xuluflunun adı ilə bağlıdır. Vəli Xuluflu yenə də Koroğlunun, bilirsiniz ki, bir dəri adımın toplanmasını 2 ilə 3 ilə başa çatdırmaq olmazdı. Koroğlu dastanının toplanması ilə ardıcıl məşğul olub. 1936-cı ildə Vəli Xuluflunun əlində Koroğlunun daha mükəmməl bir variantı nəşrə hazır vəziyyətdə olub. Həmin vaxt Vəli Xuluflu İrəvana gedir. Dövlət səviyyəsində bir ezamiyyə olaraq bir dəstə adamla, alimlərlə, ziyalılarla İrəvana gedir. Orada tədbirləri bu Kananyan familiyalı bir erməni folklorçusu ilə tanış olub, söhbət edib. Kananyan da Koroğlu ilə maraqlanırmış. Koroğlu dastanından maraqlanırmış və Vəli Xulufluya belə bir məlumat verir o Kananyan. Deyir ki, erməni yazıçıları yığışıb hazırda Koroğlu adına bir əsər yazırlar. Yəni, bunu erməni yazıçıları yazırlar. Vəli Xuluflu da sözsüz ki, indi söhbət əsnasında ona bildirib ki, hazırda onun əlində Koroğlunun daha mükəmməl bir nəşrə hazır variantı var. Bunu da Kananyan öz fikrində saxlayıb və müəyyən müddətdən sonra Bakıya gəlir. Bakıya gəlir, Vəli Xuluflu ilə görüşür, Vəli Xulufluya təklif edir ki, sən bu dastanı bizə ver, onun erməni dastanı kimi çap olunmağına razılıq ver, biz sənin üçün nə lazım deyiləcəyik. Sözsüz ki, Vəli Xuluflu birincisi alim idi, ziyalı idi, ona alim kimi cavab verib ki, bu dastan hansı coğrafiyada yayılıb, hansı türk xalqlarının artıq malıdır,
Türkiye'de, Orta Asya'da bilirsin ki bütün Türk halklarında demek olar ki Koroğlu'nun variantları var ve bunu heç cür Ermeni dastanı eləmək olmaz. Kananyan Vəliquluvliyə deyir ki, sən razılıq ver, o birilərini biz həll eləyəcəyik. Deməli, Vəliquluvlu bunlar üçün ən güclü Koroğlu şünas kimi görünür. Vəliquluvlu qəti şəkildə itiraz eləyir və sözsüz ki, bu söhbət baş tuta bilməzdi. Bu söhbət Vəliquluvlunun nə arxivində, nə də onun yazılarında qalmayıb. Çox yaxşı bir haldır ki, heç olmasa Hənəfi Zeynallının istintak materialında bu söhbət qalıbdır. Və mən bunu tədqiq eləyib, araşdırıb sonra bu nəticəyə gəldim ki, 1937-ci il repressiyalarında Vəliquluvlunun güllələnməyi məhz Koroğlu dastanı ilə bağlıdır. Niyə? Çünki 36-cı ildə Vəliquluvlunun əlində olan o nəşrin sorağı yoxdur bugünə qədər. Ümumiyyətlə, bizim həmin dövrdə güllələnən folklorçularımızın arxivləri yeridivli yoxdur demək olar ki. Mən Salman Mümtazın arxivində axtarış aparmışam, onun topladığı materialların böyük əksəriyyəti yoxdur. Siyahı durur, ama siyahı durur, yoxdur. Əsərlərin özü yoxdur. Hənəvi Zeynallı deyilədi, Vəliquluvlu deyilədi filan da, hamısının arxivləri safçülük olunub, dəyərli materialını hamısı apar. Sözsüz ki, bu Yerevan aparılır. Vəliquluvlu da Koroğlu'ya görə güllələndi və onun evindəki həmin Koroğlu variantı İrəvana aparıldı. Onu ermənilər erməni dilində yox, 1941-ci ildə İrəvanda Koroğlu'nun erməni variantı adıyla Rus dilində çap elədilər, Rus dilində. Mən indi burada geniş tədqiqatlar aparmışam, sözsüz ki, burada hamısını danışmağa ehtiyac yoxdur. Mən bircə faktı demək istəyirəm ki, 1850-ci ildə Abovyan, Broşyan və Ağayan kimi erməni alimləri və ziyalıları qəti şəkildə və dönə-dönə bildirirdilər ki, erməni xalqının dastanı yoxdur. Dastanı yoxdur. Yəni, Sasunlu Davidin özünü ermənilər 19-cu əsrin sonu 20-ci əsrin əvvəllərində yazıblar. Erməni yazıçıları yığıb yazıblar. Bu faktdır. Bunun kifayət qədər faktlar var ki, sübut eləyək qoyaq ortaya. Və ümumiyyətlə, dastan yaradıcılığı sahəsində ənənəsi olmayan, Türk xalqınla etnik qohumluğu olmayan, onunla eyni dildə danışmayan, eyni adət ənənəni paylaşmayan ermənilər Koroğlunun variantını yarada bilməzdilər. Folklor yaradıcılığında bunlar mühüm şərtlərdir. Deməli, Koroğlunun erməni variantı sözsüz ki, oğurluğuydu və Vəliquluvlunun evindəki Koroğluydu. Bir mənalı şəkildə qondarma bir işidir. Bəli, qondarma bir işidir. Bizim Koroğlunu aparıb biraz üstündə işləyibdə özlərinin variantı adından çap elətdiriblər. Vəliquluvlunun güllələnməyinin özü də bizim Koroğlu şunaslara böyük təsir elədilər. Bunlar ancaq soyumadılar işdən. Bundan sonra Əhməd Rəcəfli Koroğlunun bir neçə qolunu topladı, Ədəbiyyat və İncəsənət qəzetində çap elətdirdi. Sonra Hümmət Əlizadə Koroğlunun 14 mükəmməl qolunu topladı, 1940-cı ildə Rus dilində, 41-ci ildə Azərbaycan dilində nəşr elətdirdi və nəhayət Koroğlunun ən mükəmməl nəşri, bilirsiniz, dünya eposunun zirvəsi sayılan bugün əlimizdə olan Koroğlunu Məmməd Hüseyn Təhmasib topladı, ortaya qoydu və demək olar ki, bugün Koroğlu deyəndə birinci növbədə bizim yadımıza Təhmasib nəşri düşür. Məmməd Hüseyn Təhmasibin 1949, 56, 59, 65-ci illərdə nəşr elətdiyi Koroğlu dastanı 17 qoldan ibarətdir. 1975-ci ildə Əli Qurban dastançı Kəlbəcər rayonundan Koroğlunun Mərcan xanımın Çənli belə gəlməyi adında bir qolunu gətirir, Məmməd Hüseyn Təhmasibə təqdim eləyir. Bu qol doğrudan da öz poetikasına, dastan ənənələrinə uyğun gəlməyinə görə Koroğlu dastanının o biri qolundan heç də geri qalmır və mən deyərdim ki, ən gözəl qollarından biridir. Məmməd Hüseyn Təhmasib çox doğru olaraq həmin qolu dastana əlavə eləyib 18-ci qol kimi və 1975-ci ildən sonrakı nəşrlərdə həmin dastan 18 qoldan ibarətdir. Hörmətli tamaşaçılarımız, bəli, söhbətimizi davam etdirəcəyik qarşıdakı dəqiqələrdə. Yenidən biz bir gözəl aşıq havasına, Koroğlu havalarından birinə üst tutacağıq. Aşıq Altay Məmmədovun ifasında Koroğlu beytini eşidəcəyik. Odur ki, Aşıq Altay mikrofon qarşısına dəvət edirik, buyurun. Həmzə incitmə qıratı, həmzə incitmə qıratı
Əziz və dəyərli tamaşaçılarımız, bəli, biz Aşıq Altay Məmmədovun ifasında Koroğlu dübeyt havasını dinlədik. Şeir dastanın o yeridir ki, Həmzə Qıratı aparır. Deyək ki, hadisə necə baş verir? Qısaca olaraq onu söyləyim ki, Toqat Paşası Həsən Paşa bir hilə ilə, bir vəc ilə Koroğlunu dayandırmaq istəyirdi. Deyirlər ki, Koroğlunun gücünün yarısı Qıratında, yarısı da Misri qılıncısında idi. Əgər Qırat olmasaydı, Koroğlu tez ələ keçərdi. Odur ki, kim gedib Koroğlunun atını gətirsə, qızımı ona verəcəm deyə bir əhd bağlayır. Təbii ki, paşalar, bəylər cürət etmir. Bu işdə yenə də bir hilə pis adamdan gəlməli idi. Keçəl Həmzə, mən bu işi bacararam deyib, üz tutur çəndi belə. Və nəhayət qısaca olaraq aşıq dili yürək olar, söyləyim ki, gəlib Koroğlunun etimadını qazanır, etibarını qazanır, Qırat və Düratın mehtəri olur. Günlərin birində bir qaranlıq gecədə o Düratı götürüb aparır, onun arxasınca Qıratla düşən Koroğlu dəyirmanda yenə də necə deyərlər baltanı daşa vurur. Bu dəfə Dürat qalır, dəyirmandan Keçəl Həmzə Qıratı oğurlayır. Və dildə dastan olan, çox məşhur olan bir fikir var. Aldım duru, verdim qırı, döy başına yan Koroğlu elə həmin dastandan bir şeir idi. İslam müəllim Koroğlu şeirlərindən birində deyir ki, uca-uca dağ başında yaz bir yana, qış bir yana,
titreşir ağzım içinde, dil bir yana, diş bir yana. Ne kadar poetikse, bir o kadar da Türk'ün delikanlılığının ovqatıdır, ifadəsidir. Mən o kadar hirsli, o kadar gəzəbliyim ki, artık ağzımda dilim, dişim belə əsir. Köroğlunu bəzən bir kentli üsyanının başçısı kimi, bəzən insafsızcasına quldur yol kəsən kimi və digər-digər pozisiyalarda təqdim edirlər. Amma bu qədər dəliqanlılığı ilə bərabər şairliyi və aşıqlığı da eyni ovqatda tutan birisi haqqında daha yaxşı, daha ciddi yanaşma lazım deyilmi? Ümumiyyətlə, Köroğlu, bir daha söyləyək, kəntli üsyanına rəhbərlik edir, yoxsa sözün həqqi mənasında xalq içindən sıyrılan və xalqın arzularının ehtivası olan bir qəhrəmandır? Çox sağ ol Qorxmaz bu suala görə. Bu çox ciddi bir məsələdir və doğrudan da bu mövzuda çoxlu mübahisələr olub, indi də var Köroğlu dastanının tədqiqatçıları arasında. Hələ də bu mövzuda yekdil fikrə gəlmək istəmirlər. Çünki bəzi beyinlər köhnə sovet ideologiyası üstündə köklənib, kəntli üsyanından ayrıla bilmirlər. Bəziləri də başqa məqsədlərlə yanaşırlar Köroğlu dastanına. Mən birinci növbədə onu deyim ki, Köroğlu dastanında üsyan elementi yoxdur, qəti şəkildə yoxdur. Üsyan sözünün mənasını lüğətlərdə axtarsınlar, baxsınlar və dastanı oxusunlar. Dastanda qəti şəkildə üsyan yoxdur. İkincisi, Cəlalilər üsyanının başçısı Yazıçıoğlu idi. Yazıçıoğlu o dastanın başçısı idi. Nə Türk folklorunda, nə Azərbaycan folklorunda Yazıçıoğlu haqqında bir dənə folklor nümunəsi yoxdur. Bayatı yoxdur, atalar sözü yoxdur, heç nə yoxdur. Və Köroğlu əgər orada olubdursa, göstərildiyi kimi varsa, o 100-cü, 1000-ci adamlardan biridir. Necə ola bilər ki, böyük bir hərəkatın başçısı haqqında, bir atalar sözü də yaranmadığı halda, 100-cü adam haqqında böyük bir epos yaransın. Bu da ağla batan söhbətdir. Nəhayət, Cəlalilər üsyanı baş verib 1590-cı ildə, yəni 16-cı əsrin sonu, 17-ci əsrin əvvəllərində bu hərəkat baş verib və bütün böyük bir coğrafiya yayılıb. Tüfək məsələsi burada çox mühüm faktdır. Bu faktdan qaçmaq olmaz. Biz bilirik ki, tüfək Köroğlunun qocalığında peyda olur. Uzun Həsənin ordusunda kifayət qədər tüfək var idi. Şah İsmailə Sultan Səlimin döyüşündə top ön plandaydı, tüfəng arxa plana keçmişdi. Necə ola bilər ki, bir ucu Bağdat, bir ucu İstanbul dünyanın yarısını gəzən Köroğlu 200 il, 150 il, tutaq ki, 100 il tüfəkdən xəbərsiz olsun. Bu da mümkün olan söhbət döydü. Deməli, Köroğlunun uzun Həsən dövründən bəri keçməsi mümkündür. Demək, Köroğlu ən uzağı 15-ci əsrin ortalarına qədər mövcud olur və o, onun qocalıq dövrüdür. Nəhayət, ən güclü bir fakt var. Boğlu bəy tarixi şəxsiyyətdir. 1335-ci ildə Anadolu bəylərindən biridir. Türkiyə tarixində onun haqqında kifayət qədər zəngin məlumat var. Bu, 14-cü əsrin əvvəlinə düşür. Deməli, digər tədqiqatlar da göstərir ki, Köroğlunun dövrü 14-15-ci əsrin əvvəlləridir. Köroğlu dastanından gözəl bir şeydir. Bugün məclisimizdə iştirak edən gənc aşığımız Aşıq Dinyaz bizlərə təqdim edəcək. Buyursun mikrofon qarşısına. Hayda, hayda dəlilərim, hayda, yeri yemey, dan üstünə yağrın alın. Həbədə çıxay, şəhər kədə. Kölün al, qarısı dönə, dərdin Allah. Qoyun bədər.
sen, koyun bədəylər kişnəsin, məsəri qəlin zişləsin, məsəri qəlin zişləsin. Kimi xan üstünə, kimi düşmə xan üstünə, dərdin Allah. Körülü çəkər haşanı, körülü çəkər haşanı, bəyləri dər tamaşanı, bəyləri dər tamaşanı. Laçını Köroğlu havasını eşitdik. Təşəkkürümü bildirirəm. Çox sağ olun. Gənc yaşınıza rəğmən bax belə klassik havalara üstünlük verirsiniz. Bu bizi sevindirir. Yəni gələcəkdə bir ustad Aşıq artıq indidən öz işarəsini vermiş olur. Aşıq Şöhrət, Köroğlu havalarına Aşıq Altay, siz, Aşıq Dəmir, Aşıq Gələndər, yəni bugün bələd olan aşıqlarsınız. İstəyərdim Köroğlu havaları ilə bağlı danışaq. Ən yaxşı ifaçılar kim olub? Ümumiyyətlə neçə Köroğlu havası var? Köroğlu havaları ailəsinə hansı havalar daxildir bu barədə? Ustadlara rəhmət istərə can sağlığı. Aşıq İmran Həsənov, yəni liyyət yazılarında da bunu sübut edibdir ki, 7 Köroğlu havası var. Ustadlardan da biz belə eşitmişik. Havaların adlarına, yəni bir neçəsini yəni deyə bilərəm. Misiri havası, Cəngi Köroğlu, Laçını Köroğlu, Urbayı Köroğlu, Döşəmə Köroğlusu, Bozğu Köroğlu, Köroğlu Dubeyçi, Köroğlu Müxəmməsi, yəni və s. bir neçə Köroğlu havalarımız var. Bu da havalardır, yəni Köroğlunun özünə məxsus olan bir havalardır. Və aşıqlarımızdan da xahiş edirəm ki, Köroğlu havalarını oxuyanda həqiqətən Köroğlu kimi meydana girsinlər. Aşıqlarımızdan Aşıq İmran Həsənov, Əkbər Cəfərov, Aşıq İspəndiyar Rüstamov və bir neçə aşıqlarımız, usta sənətkarlarımız gözəl ifa ediblər. Aşıq Mahmud, Aşıq Əlxan, biraz da qədimə gedək, çox gözəl söhbətdir bu söhbət. Biz Köroğlu havalarını danışanları, gözəl oxuyanları unutsaq elə Köroğlunu da unudarıq. Biz, bəyək mən Hüseyin Bozalğanının adını çəkdim. Bizim lafı 20-ci illərdə, 30-cu illərdə keçən əsrin ən gözəl Köroğlu dastanı danışanlardan biri Hüseyin Bozalğanlı, biri Aşıq Əsəd olubdur. Aşıq Əsəd ayağını yerə vurub Köroğlu havası oxuyanda deyirlər, onluq lampa sönürmüş. Mirzə Bayramov, onun sənətli dostu. Bəli, Allah rəhmət edir. Bunlar, yəni İmrandan, Əkbərdən qabaq bunlar oxuyurlar və İmran da Əkbər də o məktəbin yetirmələridir. Oranı görüb gəlmişdilər. Açığı bizim Qazax bölgəsindən, Çapıqaslan kimi məşhur olan Aşıq Aslan çox gözəl oxuyub Köroğlu havalarını. Murad Niyazinin özü gözəl oxuyub. Mən özüm məsələn uşaqlıqdan bizim kəndimizdə gözəl bir aşıq var idi. Altay Taner Aşıq Fəzail İsmailov. Mən ilk dəfə Köroğlunun dastanını onun ifasında eşitmişəm. O danışırdı gecə səhərə qədər. İnanın ki, cəmaat yatmaq nədir bilmirdilər. Köroğluya o qədər maraqla qulaq asırdılar səhərə qədər. Səhəri diri gözdə açırdılar. Bu Aşıq Fəzail də o qədər gözəl danışırdı ki, dilindən, ləhcəsindən, frazologiyasından o qədər gözəl danışırdı ki, adamın elə bir dəfə ilə yaddaşına hopurdu. Köroğlu havalarını oxumaq üçün təbii ki, ilk növbədə zil və zəngüləli səs tələb olunur. Amma düşünürəm ki, bunlardan daha əvvəl Köroğlu dastanının ovqatını birinci öz ruhuna əxs etməlisən. Onun mahiyyətinə varmalısan, ondan sonra bu havaya müraciət etməlisən. Yəni, tək səslə iş bitmir. O səsdəki çalarları sağa-sola işlətməsən, Köroğlu havaları yetişməz. Çox cılız görünər. Köroğlu havalarını oxuyan aşıq, birinci növbədə özünə sual verməlidir. Görəsən, Köroğlu bu havanı necə oxuyardı?
Və ümumiyyətlə, niyə oxumuşdu? Bu sualın, cavabın özü üçün aydınlaşdırsa... Aydınlaşdıranda doğrudan da havanın rəhnən və lazımı qaydada oxuya biləcəkdir. Ancaq bir şeyə də mən diqqət çəkim ki, yəni Koroğlunun sözlərini o demək deyil üçün, yəni buna biz məhdudiyyət qoyaq ki, Koroğlunun sözlərini ancaq Koroğlu havaların üstündə, bu 7 hava ki deyirik, onun üstündə oxuyaq. Xeyr, Koroğlunun sözlərini bütün havaların üstündə oxumaq mümkündür. Təbii ki. Yəni tutaq ki, Nigar xanımın gözəlliyini vəsf eləyir Koroğlu. Mənə qara deyən gözəl, qaşların qara deyilmi? Tökülübdü dal gərdinə saçların qara deyilmi? Məsələn, bunun Cəngi Koroğlu üstündə deməkdənsə, tutaq ki, Şahsevənin üstündə demək daha gözəl alınır. Təşəkkürümü bildirirəm, çox sağ olun. Söhbətimizi hələlik burada yekunlaşdıraq. Yenidən biz Şöhrət Kərimov mikrofon qarşısına dəvət edirik. Gözəl bir Cəngi Koroğlu hörmətli ozan sevərlər üçün gələcək. Buyurun.
Yurdu çənli bil, yarı nigar. Atı qırat, silahı misiri qılıncı olan qoç Koroğludan bir ər oğlu ərdən danışır, əziz və hörmətli ozan sevərlər. Cəngi Koroğlu ilə Şöhrət Kərimov ruhunuzu əsil Koroğlu ovqatına köhlədiyini düşünürük. Təşəkkür edirəm, səsiniz var olsun. Koroğlu havaları Azərbaycan aşıq sənətinin mükəmməlliyinin, tamlığının, bütövlüyünün məramıdır, məğzidir. İslam müəllim, Xodisko Koroğlunun tədqiqatçılarından biri, tam deyək ki, neytral bir tədqiqatçı, söylüyor ki, əgər bir şairin məşhurluğunun göstəricisi onu sevənlərin çoxluğu ilə bağlıdırsa, düşünürəm ki, Koroğlu sədidən az məşhur deyil. Buyurun, ümumiyyətlə Koroğlunun əcnəbi dillərə tərcüməsi nə zamandan başladı? Xodisko, Pen, digər tədqiqatçılar Koroğlunu haralarda nəşr etdirdilər? İlk dəfə Koroğlunu Rusiyanın İrandakı konsulu Xodisko yazıya aldı və Xodisko həmin əl yazmanı buradan birbaşa Parisə apardı. Həmin əl yazma hazırda Paris Milli Kitabxanasında saxlanılır və ona görə də saxlandığı yerin adınla ona Paris nüsxəsi deyilir. Ancaq ilk nəşir Parisdə olmadı. Aleksandr Xodisko Koroğlu dastanını ingilis dilinə tərcümə elədi. Onu Londona apardı və 1842-ci ildə Londonda ingilis dilində nəşr elətdirdi. Bu, Koroğlunun təkcə Avropada yox, ümumiyyətlə ilk nəşridir. Hələlik Koroğlu dastanının ilk nəşri budur. Bu nəşr Koroğlunun Avropada yayılmasına, tanınmasına, şöhrətlənməsinə böyük bir təkan verdi. Ondan sonra fransız şairi George Sand, əvvəlcə Koroğlu dastanından bir neçə şeiri, sonra isə dastanı fransız dilinə tərcümə elədi və fransız dilində nəşr olundu. Bundan sonra Koroğlu dastanı alman dilinə tərcümə olundu, alman dilində çap olundu. Ondan sonra 1856-cı ildə Tiflisdə Pen adlı bir rus həmin Xodisko nəşrini rus dilinə tərcümə elədi. Bu tərcümə əvvəlcə 1856-cı ildə Qafqaz qəzetinin bir neçə nömrəsində çap olundu. Ardıcıl, təxminən bir 20-yə yaxın nömrədir, çap olundu və ondan sonra belə bir məlumat var ki, 1856-cı ildə rus dilində kitab şəklində də Tiflisdə çap olunub. Ancaq mən bir maraqlı fakt görmüşəm, o tapmışam, Vəli Xulufluq yazır ki, Pennin tərcüməsi 1856-cı ildə 156 səhvədən ibarət, hətta səhvəsini də göstərir, çapa hazırlanmış, lakin çap olunmamışdır. Azərbaycanda mən Koroğlu ilə məşğul olan bütün folklorçulardan soruşmuşam, 1856-cı il nəşrini heç kim görməyib. Görünür, bu nəşri Tiflisdə axtarmaq lazımdır və dəqiqləşdirmək lazımdır, görək o kitab halında çap olunub, olunmayıb. Bu çox maraqlı bir faktdır. Ancaq Qafqaz qəzeti var, əldədir, kifayət qədər materiallar oradan götürülübdür və o materiallar hamısı tədqiq olunubdur. Avropaya, ümumiyyətlə, Koroğlunun getmək Xodiskonun adınla bağlı oldu. Xodisko apardı, ondan sonra Koroğlu ilə bağlı tədqiqatlar başladı. Avropada kifayət qədər Koroğlu haqqında tədqiqatlar aparılıb, çünki geniş yayılıb, geniş tanınıbdır. Mən burada bir faktı da mütləq demək istəyirəm. 1958-ci ildə Esseri Elmlər Akademiyası Esseri Xalqlarının Eposu seriyasından kitab nəşrinə başladı və Esseri Elmlər Akademiyası rəyasət heyətinin qərarınla hər xalqa bir epos nəşr eləməyə icazə verildi. Azərbaycan xalqının orada bəxti gətirdi. Azərbaycana 3 kitab icazəsi verildi. Biri Dədə Qorqud, biri Koroğlu, biri də Azərbaycan məhəbbət dastanları. Yalnız Azərbaycan üçün reqlamentdən kənar bir şərait idi. Bəli, yalnız Azərbaycana belə bir güzəşt olundu və bu güzəşt Dədə Qorqud və Koroğlu kimi eposların möhtəşəmliyi ilə bağlıydı. Yəni, bunların birini çap eləyib, o birini çap eləməmək böyük günah olardı. Çox ürək ağrısınla deyirəm, çox ürək ağrısınla ki, bu dastanların heç biri çap olunmadı. O zaman həmin seriyanı Nauka nəşriyyatının Şərq Ədəbiyyatı baş redaksiyası nəşrə başlamışdı. Həmin nəşriyyatın baş redaktoru erməni Anastasiya Petrasyan idi. Anastasiya Petrasyan bu üç kitabın
SSRİ Elmlər Akademiyasının tematik planına düşməyindən həssiz dərəcədə məyus oldu, təşvişə düşdü, bəli. Və söz verdi ki, mən bunları çap eləməyəcəm. Buna görə, bunun qarşısını almaq üçün birinci növbədə Qazaxıstanda yaşayan Smirnovadan istifadə elədi. Smirnovaya sifarişlə bir məqalə yazdırdı. Orada dolayısından Azərbaycan Koroğlu dastanının nöqsanları göstərildi. Dırnaq arası nöqsanları. Koroğluya nöqsan demək günah olar. Anastasiya Petrosyan öz əlaltılarının o mənfi rəylərindən istifadə eləyərək bu nəşri dayandırdı. Beləliklə, biz 3 nəhəng dast kitabımızdan məhrum olduq. Hörmətli tamaşaçılarımız, bəli, biz bugün Koroğlu və onun adı ilə bağlı olan havalardan söhbət açırıq, zaman-zaman bu ifaları təqdim edirik. Yenidən hörmətli sənətkarımız Aşıq Altay Məmmədov mikrofon qarşısına dəvət edirik, buyursun. İfamdan öncə bir söz demək istəyirəm ki, dastan boyunca bir qəhrəman var ki, bir obraz var ki, o da Aşıq Cunun obrazıdır. Aşıq Cunun, ümumiyyətlə, Koroğlunun təbliğində ən başlıca və böyük rol oynayan obrazlardan biri olmuşdur. Aşıq Cunun bir şeyini demək istəyirəm. İgidlər oylağı o çənli beldə. Daşdan qala quran qoç Koroğludur. Killi paşalara meydan oxuyan çox köhlənlər yoran qoç Koroğludur. Dağların başını duman bürüsə, qılınçlar pas atıb qında çürüsə, Misir, İstanbul, Şam tamam yerisə tək qabaqda duran qoç Koroğludur. Cunun, əyləşibdin ərlər qarşında, halaylar pozular hər savaşında, 7700 dəli başında şahlar üstlə varan qoç Koroğludur. Gəl eyləmə yamanlıq, inan bolu mən Koroğlu deyiləm, innən belə yaxşılığın günüdür, inan bolu mən Koroğlu deyiləm. Qalxanı inam bol, mən Koroğlu deyiləm, ha babam, babam. Bəs sən kimsən, bu qiyafədə, bu görkəmdə qorxusu mu olar? Dedi qulaq az. Kimliyimi bir daha nəzərinizə çatdırır. Şanlı
Aşıq Altay minnətdarlığımı bildirirəm. Çox sağ olun. Hörmətli tamaşaçılarımız, biz Aşıq Altayın ifasında nəfəs almaz Koroğlunu dinlədik. İslam müəllim, çox az-az hallarda tədqiqatçılar tədqiq etdiyi obyektlə bir uyğunluq təşkil edirlər. Elə sizin özünüzə baxanda bir Koroğlu ovqatını hiss edirik. Bilmirəm, Koroğluya vurğunluqdan bu imid sizdə formalaşdı, yoxsa öncədən də belə bir forma var idi? Məni Tanrı belə yaradıb, bu oxşarlığı Tanrı verib. Yəqin ki, Koroğluya vurğunluğumun da burada dolayısıyla bir təsiri ola bilər. Mən özüm əslində Koroğlunun elə doğrudan da nəvəsi sayıram. Çənlibelin yerini, yurdunu müəyyən eləmişəm. Görmüşəm ki, doğrudan da elə Çənlibel mənim doğulduğum ərazidə yerləşib və həmin ərazilər Koroğlunun məskəni olub, oylağı olub. Bu yerlər sizin çap etdirdiyiniz kitabda da var. Gəlin elə operatorlara göstərək. Fürsətkən çox yaxşı olar. Mən Koroğlunun coğrafiyasını hazırlamışam, belə demək mümkünsə. Dəni dastanın qollarının coğrafiyasını hazırlamışam. Çənlibelin yerini müəyyənləşdirmişəm. Bunun üçün uzun illər mən bunun üzərində işləmişəm. Bütün hər yeri safçür eləmişəm və görmüşəm ki, dastandakı toponimlərə uyğun gələn yeganə ərazi bizim Azərbaycanın ərazisidir. Və Çənlibel də bu Azərbaycanda yerləşib, biraz da yığcam desək, Gəncə, Borçalı, Göyçə coğrafiyasını əhatə eləyir. Yaxın tariximizdə Səməd Vurğunun Koroğlu ilə bağlı çox maraqlı bir fikri var idi, siz kitaba daxil etmişsiniz. Moskvada Azərbaycan 10 günlüyü keçirilirmiş, Səməd Vurğun orada çıxış eləyir, gözəl bir söz deyir, deyir, vaxt gələcək Koroğlunun qəhrəmanlıqları unudulacaq, ancaq Koroğlunun şeirləri əbədi yaşayacaq. Doğrudan da qorxmaz, Koroğlu dastanında əbədi yaşayacaq çox gözəl şeirlər var. Çox gözəl şeirlər. Koroğlunun aşıqlığı və şairliyi igidliyinə təndir, bərabərdir. Bəli, bəli. Yəni, bunu inkar eləmək mümkün deyil. Onun bənzərsən vücudnaməsi var. Ümumiyyətlə, dastana düşmüyür. 1804-cü ildə Əndəlib Qaracadağı onu yazıya alır. Bugün də Sankt-Peterburq şəhərində saxlanılır kitabxanada. Bu elə bir mükəmməl vücudnamədir ki, ondan sonra yüzlərlə o cür vücudnamə yazılıb Azərbaycan aşıq poeziyasında. Ancaq hələ onların heç biri Koroğlu vücudnaməsinin səviyyəsinə gəlib çatmır. Vücudnaməni Altay desin. 3 yaşından 5 yaşına varanda yenicə açılmış külə bənzərsən. 5 yaşından 10 yaşına varanda aradan saçılmış bala bənzərsən. 15-də sevda girər yenər, yenər başına. Yenər, sevda yenər başına. 16-da yavan girər duşuna. Elə ki yetişdin 24 yaşına axan boz bulanlıq selə bənzərsən. 30-unda şəhlik kimi səkərsən, iyidli eyliyib qanlar tökərsən. 40-ında sən əl haramdan çəkərsən, sonası ovlanmış gölə bənzərsən. 80-ində sinən enər dizinə, 90-ında qubar gələr gözünə. Koroğlu ver, çünki çatdın yüzünə, uca dağ başında. Kola bənzərsən, çox gözəl. Sonra, məsələn, belə götürək. Həmzə Qıratın belindədir. Həmzə artıq minif Qıratı, Koroğlu piyada yerdə. Bilir ki, onsuz da Həmzə Qıratı aparacaq, yola gəlmir. Görün, Qıratı necə qiymətləndirir. Əylən deyim Qıratın qiymətini, 80 min sərkərdən mala da vermə, 80 min ağ tüklü qəmər öyəcə, 80 min xəzinə pula da vermə, 80 min ilxıya, 80 min ata, 80 min mahaldan gələn barata, 80 min kötana, 80 min cütə, 80 min kötanlı kala da vermə. Koroğlu dövlətin endirsin düzə, say götür hamısın 80 min yüzə, 80 min gəlinə, 80 min qıza, 80 min ərgənə dola da verməyin. Şeirə baxın indi. Keçəl Həmzə Qıratı aparır bir qızdan ötürü. Bir qızdan ötürü. İndi görün Koroğlu Həmzəyə nə nəsihət verir. Deyir 80 min gəlinə, 80 min qıza, 80 min ərgənə dola da vermə. Yəni bu Koroğlu Qıratı ona görə belə qiymətləndirirdi ki,
bilirdi ki, Koroğlu'nun tən yarısı onun payına düşür. Dastan ümumiyyətlə başdan ayağa o qədər şirin dilləyi uğurluq yazılıbdır ki, elə doğrudan da ona görə də daha çox sevilibdir. Burada çoxlu frazoloji ifadələrdən istifadə olunubdur. Heç bir dastanımızda Koroğlu qədər frazoloji ifadələrdən istifadə olunmuyor. Hətta burada qorxunun cürbəcür növləri var. Cürbəcür növləri var. Məsələn, Cəfər Paşa da Koroğludan qorxur. Keçəl Həmzə də Koroğludan qorxur. Cəfər Paşanın qorxusu tamam başqa cür ifadə olunur. Keçəl Həmzənin qorxusu tamam başqa cür ifadə olunur. Bunların ifadəsində də eyni frazoloji ifadədən istifadə olunmur. Məsələn, Cəfər Paşanın qorxusunu deyir ki, Cəfər Paşa qarın ağrısına düşdü. Yəni onun qarına bir sancı doldu. Ancaq Keçəl Həmzənin qorxusunu belə ifadə edir ki, Koroğlunu görəndə Keçəl Həmzənin boğazı qurudu, udqunmaq istədi, gördü, udquna bilmir. Boğazı elə qurur ki, boğaz tərpənmir. Udquna da bilmədi. Qorxuya baxın, ha. Ümumiyyətlə, dəlilər də bir poetik dillə danışır. Xatirinizdədirsə, Nigar xanımın Çənli belə gəlməsi qolunda Bəlli Əhməd naməni gətirməli idi Çardaqlıya. Nigar xanım dedi, birdən bilmərəm, mənə aldadarsan, göyün yeddi qatına çıxsan da tapıb səni öldürəcəm. Bəlli Əhməd orada Nigar xanıma, görün, böyük bir fikri iki misra ilə necə verir. Xanım, bizim qanımız sellənər, sirrimiz bəllənməz. Bəli, gör nə gözəl. Mənim qanım sel olub axacaq, amma sirrimi heç kim bilməyəcək. Mən sənə bir kişi sözü verirəm. Çox gözəldir. Bəli. Koroğlu həm də təvazökardır. Dastanın bir yerində, məsələn, Nigar xanım ala gözlərini süzdü, bir qıyğacı Koroğluya baxdı. Dedi, Koroğlu, görəsən dünyada səndən qoçaq, səndən igid adam varmı? Nigar xanım bunu gözləyirdi ki, Koroğlu desin ki... Yoxdur. Yoxdur. Yəni bu gücünün qabağında, Koroğlunun qüvvətinin, qüdrətinin qarşısında ancaq bu sözü işitmək olardı. Ancaq Koroğlu qayda sankin, bəli var. Nigar xanım çox belə məhdəl qaldı ki, görəsən kimdir ki? Dedi, Koroğlu kimdir səndən qoçaq bu dünyada? Dedi, var. Bəli, Koroğlunun sazı həmişə yanında olardı. O dastandan bizə məlumdur ki, Gizroğlu'ndan olan hadisələrindən, Gizroğlu da gəlmişdi artıq dağın arxasından Koroğlu'nun, gözləyirdilər ki, görək Koroğlu nə deyəcək. Həmin yerdə anadan tək doğulub Gizroğlu Mustafa bəy. Bu dünyaya tək gəlibdir Gizroğlu Mustafa bəy. Bir atı var Alafaça, aman vermir Qırat qaça, Şeşbərinin uru qaça, Gizroğlu Mustafa bəy. Koroğlu bizim ruhumuzun heykəlidir. Türk ruhunun heykəlidir. Biz bu heykəli ruhumuzun heykəli kimi qorumayırıq. Yəni bu dastan abidədir. Mən dastandan danışıram. Koroğlu dastanı bizim ruhumuza qoyulmuş bir abidədir, bir heykəldir. Onu biz qorumalıyıq göz bəbəyi kimi. Ruh bədəndən çıxandan sonra bədən heç kimə lazım olmur. Yəni insanın ruhunu yaşatmaq lazımdır. O ruhumuz bax Koroğlu dastanıdır. Mən bir də bir şey demək istəyirəm. Çox yerinə düşüb elə valla. Mən bu ozan verilişinin Koroğluya həsr olunmağından həddindən artıq məmnun qaldım, razı qaldım, çox sevindim. Bir də ona sevindim ki, bugün bizim Altay kimi, Şöhrət kimi, Knyaz kimi Koroğlu havalarını gözəl oxuyan aşqlarımız var. Və bu sənət yaşadıqca mən elə bilirəm ki, elə Koroğlu da yaşayacaq. Bir də mən xatırladım Aşıq Əkbərlə Aşıq İmranı. Allah onlara rəhmət eləsin. Onların o Koroğlu havalarını oxumağı, Koroğlu dastanını danışmağı mənim gözümün qabağına gəldi. Təbii ki, ruhları şad olsun. Adların çəkdiyiniz Aşıq Altay da, Şöhrət də, bizim daha gənc sənətkarımız Aşıq Knyaz da, Aşıq Əkbər, İmran Həsənov İFA məktəbinə sadiq sənətkarlardılar. Onların İFA tərzini dərindən mənimsəyiblər. Şöhrət oxuyanda, Altay oxuyanda, Knyaz oxuyanda o böyük sənətkarlar bir daha yada düşür. Hər birinizə yaradıcılığınızda uğurlar arzulayıram. Hər birinizə təşəkkürümü bildirirəm. Böyük sevgi ilə, böyük ürəklə, həm söhbətləriniz, həm də gözəl səsinizlə Koroğluya həsr etdiyimiz bugünkü efir saatının baş tutmasına öz töhfənizi verdiniz. Bir daha çox sağ olun, minnətdarlığımı bildirirəm. Hörmətli tamaşaçılarımız, Ozan Məclisinin növbəti buraxılışı öz işini yekunlaşdırır. Biz sizlərlə gözəl sənətkarlarımızın birlikdə ifa edəcəkləri bir Paşa Köçdə havası ilə sağollaşırıq. Sağ olun, salamat qalın.
yaşında, ey kızım ben 5 yaşında.